İncəsənətin ən qədim növlərindən sayılan rəssamlıq canlıya oxşar vizual təsvirlərin yaradılması üçün istifadə olunub. Hazırda vizual təsvirləri dəqiq çəkə bilən müasir texnologiyalar inkişaf etsə də, rəssamın yaratdığı əl işləri dəyərini və orijinallığını qoruyub saxlaya bilib. Bu məqam özünü portret sifarişi zamanı peşə sahiblərinin təqdim etdiyi qiymətlərdə də göstərir. 50-80 sm ölçüdə olan bir portretin qiyməti 150-500 manat arasında dəyişir. Biri var. Tək baş götürüb çəkirsən, baş hissəni götürür. Bir də var, biraz kompozisyon işləyirsən, onda biraz qiymət, biraz baha olur. Yağlı boyalarla işləmiş işdir, illərlə qalan işdir, solmur, bir şey eləmir. O adam həmişə ona baxıb, nə bilim, bir sevinç işlər keçirdər ki, mənim belə bir portretim işlənib. Qusar sakini olan Rüstəmbəy Nağıyev 40 ilə yaxındır ki, rəssamlıqla məşğuldur. Hazırda Qusar Uşaq İncəsənət Məktəbi və Qusar Dövlət Rəsim Qaleriyasında çalışan 52 yaşlı qəhrəmanım deyir ki, rəssamlığın növləri arasında ən çətini portret janrıdır. Bu səbəbdən portretlərin qiyməti baha olur. Ay ərzində ən azı 1-2 sifariş götürən rəssam bir portreti ərsəyə gətirmək üçün təxminən 15-20 gün vaxt sərf edir. Portretdə əsas, yəni göstərmək lazımdır oxşarlıq. Ən vacib olana oxşarlıqdır. Oxşarlıqdan da sonra gerek rəssam onun daxili aləmini verə bilsin. Onun seansları var. Bir seansı işləyirsən, quruyur, gözləyirsən. O bir seans belə 3-4 seansa hardasa bir 10-15 günə belə portreti ərsəyə getirmək olur. Portret sifariş verənlər daha çox yağlı boyayla, kətan üzərində çəkilən rəsimlərə üstünlük verir. Portretlə yanaşı, müxtəlif mənzərə, natrimort və abstrakt əsərləri əldə etmək istəyənlər də var. İlahə Məmmədova, Vaqif Nurəhmədov, Qusar.